İndi isə gəlin, sənədə əlavə etdiyimiz qrafik obyektlərin format edilməsinə baxaq. Sənədə qrafik obyektləri əlavə etdikdən dərhal sonra alətlər bağında format bölməsi yaranır ki, özündə məhz əlavə edilən qrafik obyektlərin formatı üçün lazım alətləri birləşdirir. Gəlin bu alətləri seçilmiş qrafik obyektlərə bir-bir tətbiq edərək istifadə edək. Məsələn, cari seçili olan səhifədə bir qrafik obyektimiz vardır ki, onu seçdikdə alətlər bağında format bölməsi də aktivləşir. Və biz bura daxil olaraqsa şəkilə tətbiq edə biləcəyimiz bütün alətləri görə bilərik. Gəlin bunlara bir-bir baxaq. Diqqət etsəniz, seçilmiş qrafik obyektin kənarlarında bu cür düymələr yaranır ki, bizə onun ölçüsündə dəyişiklik etməyə imkan yaradır. Qrafik obyektin ölçüsünü ya bu qaydada, ya da format bölməsindəki size qrupunda olan bu alətlərin köməyi ilə də dəyişə bilərik. Crop aləti isə onu seçdikdə bizə qrafik obyektin ölçülərini onu kəsərək kiçiltməyə imkan verir. Məsələn, bu qaydada onu kəsib, sıçanın sol düyməsi ilə kənarda bir dəfə bastıqda onu kəsmiş oluruq. Qrafik obyektin kənar xətləri mövcud deyilsə, onu buradan müəyyən etmək olar. Picture border, weight, buradan onu müəyyən edə bilərik. Kənarlarındakı xətlərə rəng müəyyən etmək istəyirsinizsə, picture border rəngi də buradan müəyyən edə bilərsiniz. Picture effect, yəni şəkilə tətbiq edə biləcəyimiz effektlər menüsundan isə müxtəlif effektlər tətbiq etmək olar. Daxilə kölgə, xaricinə kölgə və s. Reflection, buradan isə güzgü effekti vermək olar. Picture style qrupundakı stillərdən isə şəkilimizə müxtəlif stillər tətbiq edə bilərik. Məsələn, və yaxud bu cür stillər tətbiq edə bilərik. Şəkilin parlaqlığında dəyişiklik etmək istəyirsinizsə, Adjust qrupunda yerləşən Correction düyməsinə basaraq açılmış menüdən istənilən şablonlardan birini tətbiq etmək olar. Artistic Effect burada isə müxtəlif effektlər mövcuddur ki, onları da tətbiq etmək olar. Əgər şəkilə tətbiq etdiyiniz bütün effektləri silərək şəkili ilkin variantına qaytarmaq istəyirsinizsə, Reset Picture düyməsinə basmaq olar. Və yaxud da seçilmiş şəkili digər şəkillə əvəz etmək istəyirsinizsə, Change Picture düyməsinə basın. Açılmış menüdən digər şəkili tətbiq edin. Şəkili müəyyən bucaq altında döndərmək istəyirsinizsə, açılmış menüdən verilən variantlar içərisindən birini seçə bilərsiniz. Və yaxud da More Rotation Options bu pəncərəyə daxil olaraq isə konkret bucaq deyil, istədiyiniz bir bucaq altında şəkili döndərmək olar.